Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Kisail İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişidir. Bugün pandemiyaya qarşı aparılan mübarizələr ətrafında müzakirələr aparacaq. Təbii ki, bu istiqamətdə Azərbaycan ən öndə gedən ölkələrdən biridir. Studiyamızın qonağı var. İstərdim ilk öncə qonağımızı sizə təqdim edim. Ardınca müsahibəmizə keçid alacaq. Qonağımız Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsinin sədr müavini, millət vəkili Jalə Əliyevadır. Jalə xanım, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Xoş gördünüz olsun. Jalə xanım, qeyd etdiyimiz kimi bilirsiniz ki, bugün koronavirus bütün dünyanı öz ağuşuna alıbdır. Bu istiqamətdə mübarizələr həyata keçirilir və ölkəmizdə də tədbirlər planı təsdiq olunubdur. Bütün gücü və imkanlar səfərbər olunubdur. Bu barədə fikirlərinizi öyrənmək istərdik ilk növbədə. Təşəkkür edirəm əvvəla dəvət üçün və bugün bütün dünyanın gündəmində olan bir məsələni də siz bir daha tamaşaçılarımızın diqqətinə çatdırdığınız üçün sizə təşəkkür edirəm. Əlbəttə, heç kimə sirr deyil ki, bu deməli koronavirus bəlası, biz artıq bunu belə adlandırırıq. Hələ epidemiya halında başlayarkən, yəni hələ pandemiya halına keçmədən, yəni belə deyək də, həcmi hələ daha çox da böyümədən və hələ ölkəmizə daxil olmamışdan əvvəl dövlət olaraq, ölkə olaraq biz tədbirlər görməyə başladıq. Şəxsən ölkə prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə, onun göstərişləri ilə qısa bir müddətdə deməli, bu epidemiyaya qarşı mübarizə tədbirləri planı hazırlamağa başlandı. Bu planlardan biri və birincisi qərargahın, Nazirlər Kabinetinin nəzdində qərargahın yaradılması oldu. Mübarizə, deməli, bu koronavirusla mübarizəyə dəstək fondunun yaradılması oldu. Ard-arda daha sonra digər tədbirlər görülməyə başladı. Karantin rejimi tətbiq edildi. Karantin rejimindən deyək ki, vətəndaşlarımızın əziyyət çəkməməsi üçün işsiz qalan insanlarımızın maddi təminatının yaxşılaşması üçün sizlə tədbirlər görüldü. Bu fonda, yardım fonduna cənab prezident və ölkənin birinci xanımı çox böyük bir, deməli, humanist bir addım atdılar və bir illik maaşlarını ianə etdilər. Və bu addım böyük bir nümunə oldu hər bir vətəndaşımız üçün. Və vətəndaşlarımız kimliyindən asılı olmayaraq az və ya çox şəkildə bu fonda öz ianələrini yatırtmağa başladılar. Cənab Prezident ölkənin əlaqədar qurumları qarşısında konkret tədbirlər qoydu. İqtisadiyyat Nazirliyi, Vergilər Nazirliyi, Halim Əmək və Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi, Təhsil, Ədliyyə, yəni belə deyim də, ölkənin bütün həyat əhəmiyyətli qurumları, quruluşları, nazirlikləri ən belə deyim ki, fövqəladə hal vəziyyətinə gətirildilər. Doğrudur, biz fövqəladə hal elan eləmədik. Amma elə demək olar ki, fövqəladə hal səviyyəsinə də, fövqəladə hal rejiminə də uyğun bir şəkildə bir uygulama, qaydalar tədbiq edilməyə başlandı. Biz, məsələn, bugün son 2-3 günün statistikasını çox bir böyük bir sevinclə qarşılayırıq və görürük ki, çox şükürlər olsun ki, bir həftə, 10 gün bundan əvvəlinə nəzər salanda, müqayisə eləyəndə əvvəllə, deməli, bugün sağalanların sayında artım var. Daha sonra yoluxmanın sayında azalma var. Bilirsinizmi, bu öz-özünə baş vermədi. Bu gəlişi gözəl bir yaxşıya doğru inkişaf deyildi, artım deyildi. Bunun arxasında saat mexanizmi kimi işləyən dövlət qurumları var idi, dövlət orqanları var idi, insanlar var idi və bütün bu qurumların əlbəttə ki, nəzarətini həyata keçirdən ölkə prezidenti var idi, ölkənin birinci xanımı, birinci vitse prezident var idi və əlbəttə ki, bir anlıq yəqin ki, hər bir vətəndaşımız, hər bir tamaşaçımız ən azından əgər unutubsa, əllərindəki internet resursları vasitəsi də bir tıklayıb, 2 ay bundan əvvəl baş verməyə başlarkən dünyadakı situasiya və Azərbaycanı müqayisə edə bilərlər. Və ən qısa bir zamanda dünyanın ən aparıcı
iqtisadi baxımdan söz sahibi olan ölkələrini bu virus çox dəhşətli, fəlakətli bir vəziyyətə saldı. Bu virus demək istədi ki, mən nə sərhəd tanıyıram, mən nə insan tanıyıram, mən nə mövqe tanıyıram. Bu virus bəlkə də bir çoxlarımıza bir çox şeylərdə dərs oldu. Və eyni zamanda da biz gördük ki, iqtisadiyyatı həddindən artıq inkişaf etmiş dünyanın iqtisadiyyat mərkəzləri olan, sənaye mərkəzi olan, moda mərkəzi olan ölkələr belə deyək ki, bu virusun qarşısında naçar qaldılar, çarəsiz qaldılar. Amma Azərbaycanda nə baş verdi? Çox şükürlər olsun, bunu biz müdəfələrlə deyirik ki, Azərbaycan bu dəhşətli bəladan çox az bir itki ilə, çox cüzi bir ziyanla bugünə qədər ötüşə bilib, keçə bilib və bunun da arxasında əlbəttə ki, bir mənalı olaraq deməliyik ki, bu uğurun arxasında da yenə də Azərbaycan dövlətinin həyata keçirdiyi siyasət dayanır. Azərbaycan dövlətinin hər bir vətəndaşını düşünən siyasəti dayanır. Baxın, bu son günlər ərzində nə qədər sərəncam verildi, nə qədər tapşırıqlar verildi. Cənab Prezidentin birbaşa rəhbərliyi ilə işçi qruplar yaradıldı. Bu işçi qruplar əhalinin bütün təbəqələrinin bu vəziyyətdən, bu pandemiya deməli, mərhələsindən rahat keçməsi üçün və yayılmaması üçün, eyni zamanda iqtisadi cəhətdən təminatının olması üçün planlar hazırladı, Cənab Prezidentə təqdim etdi. Əlbəttə ki, bütün bunlar bir daha deyirik ki, düşünülmüş siyasət nəticəsində baş verir və Azərbaycan bugün bu statistikada, pandemiya statistikasında və yaxşı ki, ən arxa sıralarda gəlir, ən aşağı sıralarda gəlir. Bu da əlbəttə ki, çox sevindiricidir, hər birimiz üçün sevindiricidir. Aydındır, Rəli xanım, ölkəmizdə həyata keçirilən bütün tədbirlər ilk növbədə ölkə vətəndaşlarının sağlamlığının qorunması naminə aparılır. Sizin də qeyd etdiyiniz kimi, təmsil etdiyiniz bölgədə vəziyyət nə yerdədir? Görülən bütün işlər bir neçə mərhələdə həyata keçirdi, düşünülmüşdü. Dövlətimiz sadəcə insanımızın bu günlərdə sağlamlığının qeydinə qalmadı. Eyni zamanda dövlətimiz iqtisadiyyatın çökməməsi üçün qaldığımız yerdən eyni sürətlə inkişaf edə bilməsi üçün, layihələrin davam etməsi edə bilməsi üçün və bu virusun səbəb olduğu obyektiv olaraq səbəb olan, deyək ki, iş yerlərinin bağlanması, xüsusilə burada biz qeydiyyatsız işləyən, günə muz işləyən, günə bir işləyən, daha sonra fərdi sahibkarlıqla məşğul olan, kiçik bizneslə məşğul olan insanlar, işsiz insanlar, onları biz yəni xüsusilə qeyd etməliyik ki, bu təbəqə qorunmağa bugünlərdə daha çox ehtiyac hiss eləyirdi və pandemiyanın gətirdiyi təlaş, yoluxaram, xəstələnərəm, ailəm xəstələnər, məhvə doğru gedərik filan düşüncəsi bir tərəfdə, bir də iqtisadi böhran yaşana biləcəyi qorxusu təhlükəsi də bir tərəfdə. Amma görün nə oldu, baxın görün nə oldu. Ölkəmizdə Cənab Prezidentin tapşırığı ilə həyata keçirilən, məhz bu dövr üçün həyata keçirilməyə başlanan layihələr çərçivəsində vətəndaşımızın artıq o həyəcanı da arxa plana keçdi. Və əlbəttə ki, hər birimiz bir bölgəni, bir regionu təmsil eləyirik və bugün paytaxtda, bugün Bakıda alınan önləmlər bir mənalı olaraq həmin bölgələrdə də, həmin rayonlarda da, ən ucqar kəndimizdə, qəsəbəmizdə də həyata keçirilir. Bugün əgər Bakıda 65 yaş qadağası varsa, bu bütün Azərbaycanımız üçün keçərlidir. Və bugün ən ucqar kəndimizdə yaşayan nənəmiz, babamız da evdən çıxmır. Evində oturub və onlar dövlət tərəfindən qayğıyla əhatə olunublar. Bilirsiniz ki, qərargah yaradıldı və qərargahın bugün bütün rayonlarda əlbəttə ki, belə deyək ki, nəzarət funksiyası həyata keçirilir. Qərargah, Nazirlər Kabineti, əlaqədar qurumlar və rayonların icra hakimiyyətləri əlbəttə ki, birlikdə işləyirlər və mən burada mütləq Heydər Əliyev fondunun fəaliyyətini qeyd etməliyəm. Ölkəmiz üçün əhəmiyyətli olan, taliyə yüklü bütün məsələlərdə Heydər Əliyev fondu hər bir zaman önə çıxdığı kimi bu gündə
Deməli, bu problemin, virus probleminin aradan qaldırılmasında ən ön sıralarda gəlir. Heydər Əliyev Fondunun bugün könüllüləri, onların yaratdığı deməli, qruplar, komandalar bugün ölkəmizi, mən deyərdim ki, şəhər-şəhər, kənd-kənd, qəsəbə-qəsəbə gəzirlər və ehtiyacı olan insanlara öz kömək əllərini uzadırlar. Və düşünürük ki, bu tendensiya özü özlüyündə bizim xalqımıza xas olan yardımlaşma ənənəsini də bir daha ortaya qoyur. Və bu yardımlaşmada sevindirici hal bir də odur ki, sadəcə dövlətimiz deyil, sadəcə əlaqədar təşkilatlarımız deyil, ayrı-ayrı insanlarımız da iştirak edirlər. Popülyar insanlarımız, deyək ki, ziyalılarımız, xalqın hər zaman önündə gedən insanlarımız da bu, deyək ki, layihəyə qoşulublar, həmrəylik göstərirlər. Sadəcə evdə qalaraq deyil, eyni zamanda da Cənab Prezidentimizin dediyi kimi birlikdə olaraq, biz birlikdə güclüyük şüarına sadiq qalaraq bugünlərdə bizim insanımız hər zamankindən daha çox birlik, bərabərlik nümayiş etdirirlər. Aydındır, Şəlah xanım, istərdim daha bir aktual mövzuya toxunaq. Bilirsiniz ki, 14 aprel tarixində ölkə başçısı bəli, müşavirə keçiribdir. Ümumiyyətlə, fikirlərinizi bu barədə öyrənmək istərdik. Elə burada bu müşavirə haqqındakı fikirlərimizi biz artıq mətbuatda bir neçə dəfə bildirmişik və düşünürəm ki, hər bir ziyalı insan bu müşavirə ilə bağlı həqiqətən də fikirlərini bölüşməlidir, paylaşmalıdır. Çünki bu müşavirə həqiqətən tarixi bir müşavirə idi. Cənab Prezidentin rəhbərliyi ilə keçirilən çox sayda müşavirələrin hər birimiz şahidi oluruq. Lakin həmin müşavirələrlə bu müşavirəni fərqli edən, belə deyim ki, əgər yanlış anlaşılmazsa fikrimiz, sanki dırnaq arası elan olunmamış bir müharibə şəraitində keçirdi bu müşavirə. Virus müharibəsi şəraitində keçirdi. Və əlbəttə ki, bu müşavirənin şərtləri də başqa idi, tələbləri də çox daha fərqli idi. Və mən deyərdim ki, həmin müşavirədə Cənab Prezident hər birimizin qarşısına yeni bir yol xəritəsi qoydu. Çox əhəmiyyətli, çox möhtəşəm bir yol xəritəsi qoydu ki, bu xəritədə hər bir vətəndaşımız özünü mütləq tapacaqdır. Bu xəritədə hər bir vətəndaşımızın yeri var, hər bir kəndimizin, hər bir qəsəbəmizin yeri var. İnsanlarımızın taleyi bu yol xəritəsində çox aydın bir şəkildə görünür. Və mən mütləq həmin müşavirədə Cənab Prezidentin çox dəyərli fikirlərindən, nitqindən çox dəyərli fikirlərindən birini mən burada icazənizlə diqqətə çatdırmaq istəyirəm və bu prezidentimizin dilindən qopduğu üçün mən onu olduğu kimi demək istəyirəm və qorxuram ki, hansısa bir ifadədə filanda bir hansısa unutkanlıq olmuş olar. Ona görə də mən bunu üzündən oxuyacağım icazənizlə. Cənab Prezident deməli çıxışında qeyd elədi ki, həyat yerində durmur, həyat davam edir. Və mən əminəm ki, 2020-ci ildə də çox dərin və geniş islahatlar ili olacaq. Necə ki, 2019-cu ildə islahatların böyük hissəsi icra edilmişdir. Əslində, islahatların yeni mərhələsinə start 2018-ci ilin prezident seçkilərindən sonra verilmişdir. Mənim and içmə mərasimindəki çıxışımda inkişafımızın və islahatların bütün istiqamətləri açıq-aydın göstərilmişdir. Ondan sonra biz bu islahatların ardıcıllıqla həyata keçirilməsi ilə məşğuluq və bugün də deyə bilərəm ki, ölkəmizdə daha yaxşı vəziyyət yaranmışdır. Həm siyasi müstəvidə, iqtisadi sahədə, həm də sosial problemlərin həllində. Əlbəttə, əgər bu koronavirus pandemiyası müdaxilə etməsəydi, bizim uğurlarımız daha da böyük həcmli olardı. Ancaq əminəm ki, biz bu ağır vəziyyətdən də çıxacağıq, iqtisadiyyatımız iş yerləri bərpa ediləcək. Yəni, hətta bu təhlükəli virus belə, problem belə bizim inkişafımıza mane olmur. Bizim iqtisadi layihələrimiz hazırlanır. Post-pandemiya dövrünə də biz artıq hazırıq. Biz bugün force major
dönemindeyik. Heç bir dünya ölkəsinin gözləmədiyi, eyni zamanda da Azərbaycanın da gözləmədiyi bir vəziyyətlə qarşılaşmışıq. Amma görünən odur ki, biz hətta ən mümkünsüz olan zamanlarda belə ən mümkünsüzü də mümkün edə bilirik. Bu da əlbəttə ki, dövlətimizin güclü iqtisadiyyatı sayəsində olur, həyata keçirilən məqsəd yolu siyasət nəticəsində olur. Və əlbəttə ki, biz buna hazır olduğumuzu göstərə bildiyimiz kimi hətta belə bir situasiyaya post deməli epidemiya dövrünə də əlbəttə ki, biz hazırıq və görülən tədbirlər də onu göstərir ki, inşallah ən qısa müddətdə, əlbəttə bunun proqnozunu heç kim verə bilmir, amma əvvəl-axır bitəcəkdir təbii ki, bitdiyi zaman da Azərbaycan elə qaldığı yerdən daha yüksək bir sürətlə inkişafını davam etdirə biləcəkdir. Biz buna əminik, çünki bizim Cənab Prezident İlham Əliyev kimi bir rəhbərimiz var. Təşəkkür edirik dəyərli fikirlərinizə görə, Jalə xanım. Minnətdarlığımızı bildiririk gəldiyiniz üçün. Sağ olun, mən də sizə minnətdaram, sağ olun. Belə əziz tamaşaçılar, daha bir verilişin sonuna gəldik. Xatırladaq ki, studiyamızın qonağı Milli Məclisin Ailə, Qadın, Uşaq Məsələləri Komitəsinin sədr müavini, millət vəkili Jalə Əliyeva idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.